Şimdiysen ben sahneye çok değerli dostumuzu, çok güzel insanı, güzel aşığı, lahemizin rehberi olan aşık Namık Fərhadoğlu'nu davet etmek istiyorum. Buyursun, öz güzel ifasıyla bizleri feyziyab etsin. Bütün tamaşaçıları ekran karşısına yakın eleşmelerini davet ediyorum. Çünkü Namık ifa edecek. Buyur. Bu sazdı mı, ofsundu mu? Tele bak Allah, tele bak. Perdelerde dalgalanan tüle bak Allah, tüle bak. Dağda kıyamet koparan, döşte sinesi kabaran, ulduz hanım saranı çekip aparan, sele bak Allah, sele bak. Uçan bendim berem oldu, yanan dağım derem oldu. Mahmut yandı, Kerem oldu. Şuna bak Allah, şuna bak. Ürəyimi qan eləyən, bağrımı şan şan eləyən, məni zəlimxan eləyən. Dilə bak Allah, dilə bak. Məni zəlimxan eləyən. Allah rəhmət eləsin böyük şairimizə. Dilə bak Allah, dilə bak. Bir
gizlənə bilmirəm yad baxışından. Sən Allah, sən Tanrı, gəl gizlə məni. Ömür boyu mən dolanım başına, fəsildə bircə gün, əzizlə məni. Satılmır ki pul toplayam, yar alam. Necə qıydın şamama tək saralam. Sən ovçusan, mən də yorğun maralam. Dolan bərələrdə gəz, izlə məni. Çox sevirəm düz ilqarı, ulduzam. Unutmaram ehtibarı, ulduzam. Xalqımızın sənətkarı, ulduzam. Çalış bəd nəzərdən, sən gözlə məni. Mikrofon lazımdır sizə. Mikrofon son iştirakçılarının. Siz bəlkə səs vermə. Mən ilə başa düşürəm. Artık stop deyər. İştirakımızdan xayiş edək. Ekranlardan götürək zəhmət olmasa səs faizləri. Və stop deyək. Və Beyut müəllim çox sağ olun. Musiqçilər çox sağ olun. Yekunda yenə bizim ekspertlərimiz daha doğrusu bu iştirakçılar barədə yenə bir sözlərini desinlər. Sonra səftənin toxunulmazı kim olacaq onu deyək və sana qalan iştirakçılara o sizin işinizdir elə bil, hə? Təşəkkür edirik, çox sağ olun.